İki gündür ki Ermənistan ordusu Azərbaycanla cəbhə bölgəsinin Tovuz istiqamətində təxribatı davam edir. Sentyabrın 21-də Tovuz istiqamətində törədilən növbəti təxribat nəticəsində Azərbaycan ordusunun bir hərbi qulluqçusu şəhid olub. Təxribatlar davam edərsə, Azərbaycan-Ermənistan arasında ikinci Qarabağ müharibəsi başlaya bilərmi? İqaz xəbər verir ki, bununla bağlı son xəbər aza danışan deputat Ceyhun Məmmədov bildirib ki, son dövrlər Ermənistan Azərbaycana qarşı müxtəlif təxribatlara əl atır. Cəbhənin həm Ermənistanla sərhəddində, həm də Dağlıq Qarabağ bölgəsində ermənilər təxribatlarını davam etdirirlər. Bu təxribatlar gah Dağlıq Qarabağ bölgəsində seçkilər keçirməklə, gah da qeyri-qanunu məskunlaşdırma siyasəti ilə aparılır. Eyni zamanda başnazir qondarma rejimin rəhbərliyi Azərbaycana qarşı sərsəm 7 şərt irəli sürüb. Davamlı olaraq Ermənistan xüsusilə Azərbaycanla Tovuz istiqamətində təxribatlara əl atır. Bunun da səbəbi var. Ermənistan rəhbərliyi sadəcə daxildəki gərginlikdən fikri yayındırmağa çalışır. Bu Ermənistanın döyüş əhval ruhiyyəsini qaldırmaq istiqamətində növbəti cəhdidir. Belə təxribatların qarşısını almağa ordumuz tam hazırdır və geniş imkanları var. Dövlətin niyyəti qətidir və bu istiqamətdə bütün addımlar atılır. Deputat qeyd edib ki, hər an düşmən təxribata əl ata və atəşkəsi poza bilər. Ona görə də ayıq-sayıq olmalıyıq. Ermənistanın sentyabrın 21-də törətdiyi növbəti təxribatı nəticəsində ordumuzun daha bir hərbiçisi şəhid oldu. Bütün bunlar onu göstərir ki, Ermənistan bu təxribatları davamlı etməyə qərarlıdır. Azərbaycan uzun müddətdir ki, Ermənistanla danışıqlar aparsa da, görünən odur ki, ermənilər təxribatları dayandırmaq fikrində deyirlər. Artıq bu onlar üçün xarakterik hal alıbdır. Ermənistandan hər şeyi gözləmək olar. Amma onu da qeyd edim ki, Azərbaycan ordusu bütün təxribatların qarşısını almağa tam hazırdır. Ermənistanın bütün təxribatlarının qarşısı tam qətiyyətlə alınacaq. Azərbaycan heç vaxt torpaqlarının itkisi ilə barışmayacaq. Bugün baş verənlər onu bir daha göstərdi ki, Azərbaycan öz torpaqlarını işğaldan azad etmək üçün bütün lazım olan addımları atacaq. Ermənistan da anlamalıdır ki, Azərbaycan işğalla barışmayacaq. Bütün potensialından istifadə edərək torpaqlarını işğaldan azad edəcək. Azərbaycan bir qarış torpağını da ermənilərdə qoymayacaq.